Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ukrayna elan etdi. Hücum başladı, Lugansk vilayətinin işğaldan azad edilməsi əməliyyatı başladı. Sfera AS xəbər verir ki, bu sözləri Lugansk vilayətinin hərbi administrasiyasının rəhbəri Sergey Qaydayev deyib. O bildirib ki, Luganskda artıq bir neçə yaşayış məntəqəsi işğaldan azad edilib. İşğalçılar başa düşür ki, onlar sındırılıb. Buna görə də yolları maksimum minalamağa çalışırlar, Abşeron rayonunda yanğın baş verib. Redaktor AS xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Xırdalan şəhərində 6 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsinin pilləkən qəfəsində quraşdırılan 20 ədəd elektrik sayğacı yanıb. Digər sayğaclar və mənzillər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.